Gənclər evlərini dünyanın ən qabaqcıl texnologiyaları ilə təmin etməyə çalışırıq. Bunu bugün Binəqədi rayon Gənclər evində Azərbaycan hökumətinin BMT ilə Gənclər evlərinə dair birgə təşəbbüsü pilot layihəsinin təqdimatında çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov bildirib. Azərbaycan əhalisinin 60%-dən çoxunu təşkil edən gənclərə dövlət tərəfindən lazımi qayğının göstərildiyi bildirilib. Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri Yusif Məmmədəliyev isə Gənclər evləri sosial xidmət şəbəkəsinin yaradılmasının çox önəmli bir addım olduğunu və prosesin ölkənin demək olar ki, bütün regionlarında yekunlaşdığını bildirib. Bu şəbəkənin faydalı iş əmsalının mövcud potensialdan xeyli aşağı olduğunu deyən Yusif Məmmədəliyev, Gənclər evlərinin effektivliyinin artırılması və əsas prioritetlərdən olduğunu bildirib. Tədbir zamanı gəncləri zərərli vərdişlər, radikalizm, ekstremizm və digər bu kimi negativ hallardan qorumaq üçün maarifləndirmə işləri ilə yanaşı onların asudə vaxtları ilə bağlı tədbirlərin həyata keçirilməsinin əhəmiyyəti vurğulanıb. Bu həmin şəbəkədə, bu həmin gənclər evlərində biz çalışdıq bütün dünyanın ən müasir, dünyanın ən qabaqcıl texnologiyaları, dünyada tərtib olunan layihələri, aparılan işlər, gənclərə aid bütün lazımlı işləri görək və o evlər həqiqətən gənclərin əsl mənalı olan gənclərin mərkəzlərinə çevrilsin.